Fərvərdin 15-də asılan bannerin üzərinə ərəb əlifbası ilə Azərbaycan torpağı heyrandan deyil, ənzəlinin o tərəfindən başlayır cümləsi yazılıb. Ərdəbilli milli mədəni fəallar isə Fərvərdinin 13-də oxşar banner nümayiş etdirərək Azərbaycan ərazisinə göz dikənlərə xəbərdarlıq edib. Doğma diyarın ərazi bütövlüyünün təmin olunacağını vurğulayıblar. Ərdəbildə körpüdən asılan bannerin üzərində biz tarixi torpaqlarımızı tanıyırıq və onu əldə etməyimizə 100% inanırıq. Və fars dilində Azərbaycanın bugünkü nəsli tarixi ərazisi və sərhədlərini tanıyır. Onu 100% bərpa edəcək cümlələri yazılıb. Bu arada Əfşar Mohib adlı Azərbaycanlı milli mədəni fəal Heyran gədiyinə gedərək orada sözü gedən ərazinin Gilan əyalətinə ilhaq edilməsi ilə bağlı cəhdlər və bununla bağlı baş verən hadisələrə şeir oxuyaraq münasibət bildirib.